Azərbaycan ordusu Xan kəndinin gələcəyindədir. Bunu Rusiya mətbuatına istinadən Kaliberaz hərbi siyasi portalı yazır. Məlumata görə son saatlar ərzində Azərbaycan silahlı qüvvələri demək olar ki bütün istiqamətlərdə ciddi irəliləyib. Separatçıların lideri Şahraman yan da Qarabağdakı vəziyyətlə bağlı açıqlama verib. O bildirib ki beynəlxalq reaksiya olmadığı üçün onlar əhalinin təhlükəsizliyi naminə məcburi addımlar atacaqlar. Beynəlxalq aktorların Qarabağda yaranmış vəziyyətə və onun aradan qaldırılmasına reaksiyası qeyri-adekvatdı və heç bir əməli addımla müşahidə olunmur. Buna görə də biz əhalinin təhlükəsizliyi naminə məcburi addımlar atacağıq deyə Şahraman yan bildirib.